ilk dəfə olaraq əsasən Bakıda olan peşə təhsil müəssisələrimizdə iki növbəli təhsil veriləcək. Bu vacib məsələdir. Bu il ilk dəfə olaraq son il ərzində biz peşə təhsil müəssisələrinə qəbul planı 30 mindən çoxdur, yəni 31 minə yaxın qəbul planı Nazirlər Kabineti tərəfindən təsdiq edilmişdir. 75% qəbul yerlərinin dövlət sifarişlidir. Təqribən 25%, 8 minə yaxın isə ödənişli əsaslarla təhsil almaq üçün yerimiz var. Ölkə üzrə qəbul planının dediyimiz 31 minin təqribən 40%-i Bakının payına düşür. Qəbul planının regionlar üzrə dediyim kimi Bakı 40%, digər rayonlar isə təqribən 60%-dir. Biz keçən ilki rəqəmlərə baxsaq, 2023-cü ildə Bakıda ali və orta ixtisas təhsilinə müraciət etməyən, amma ümumi və tam orta təhsili bitirən vətəndaşlarımızın təqribən 20 mindən çox vətəndaşımız var. Onlardan biz 4 mindən bir az çox rəqəmi yerləşdirə bilmişik. Bu da təqribən 20%-dir. Görünən odur ki, müraciətlərlə yerləşdirmə arasında böyük fərq var. Bunu da nəzərə alaraq biz bir çox müəssisələrimizdə qəbulu maksimuma çatdırmışıq.